Kurskda hökm sürən gərgin vəziyyət fonunda Rusiya bir neçə dəfə bizə girovların mübadiləsi ilə bağlı təklif göndərib. Bunu Ukraynanın insan hüquqları üzrə müvəkkili Dmitri Lubinets deyib. O əlavə edib ki, hazırda da qarşı tərəfdən olan həmkarı ilə bu istiqamətdə danışıqlar aparılır. Lubinetsin sözlərinə görə, Rusiyalı girovların hüquqları tam olaraq qorunur. Onların hüquqlarının təmin olunduğu məsələsi Beynəlxalq Qızıl Aypara Cəmiyyəti və BMT-nin də diqqətinə çatdırılıb. Biz Cenevrə Konvensiyasına uyğun olaraq istənilən vaxt girovların mübadiləsi prosesini davam etdirməyə hazırıq, deyə Ukraynalı ombudsman bildirib.